Məsih dəcəl, Məsih dəcəl Məsih yəni sağ gözü silinmişdir. Buna görə Məsih, Memsuh və lazıman yəni məsahı sildildi. Eee, deməli bir gözü kördür. Peyğəmbər sallallahu əleyhi və səlləm bu hadisdə innalllahu la yukhfi alaykum. Allah təala sizin üçün gizli deyildir. İnnehu leys bi'awar. Allah Teala tək göz deyil. Va inna dacca'a wa 'aynu yumna, amma dacca'a sağ gözü kördü, yəni silinmişdir. Demə bu maddi beləcək də bir gözü silinmiş olaraq Alif sudu. Bir gözü silinmiş. İkincisi mənəvi. Deccal nədir? Deccal mubarizə formasında dəcələ yalan danışdırmaqdır. Yalan danışdı, aldatdı, fırıldaq qurdu. Yəni ondu olan daimi vəsfinin yalan olduğu üçün dəccal adlanmışdır. Deməli əslində dəccal Adəm övladından olan birisi olacaq, lakin Allah Təala öz hikmətinə görə onu çıxaracaq insanları imtahan etmək üçün. Və İbn Səmir demiş ki: Yəni onun fitnəsi böyükdür, əzəmətlidir. Adəm alayhis salam yaradandan Qiyamət qopana qədər olan fitnələrin ən böyüyü Dəccal fitnəsi olacaq. Adəm yaranandan qiyamətə qədər ən böyük fitnə Dəccalın fitnəsi olacaq. Allah qorusun.